Ata evi deyilən bir yer vardır. Ayrılanda kədərləndiyin, gedəndə sevindiyin. Dərdin olanda qapılarının açıq olduğunu bildiyin. İkinci evin, arxanda dayanan dağ. Hər zaman nəfəsi gəlsin, işığı daim yansın istədiyin. Başımdan əskik olmasınlar deyə dua etdiyin. Ata evi deyilən yer vardır. Uşaqlığını, gəncliyini yaşadığın, xəbər almadan və uzaq olmağa dayana bilmədiyin, ata evi deyilən bir yer var. Hər ayrılanda ürəyinin yarısını qoyub çıxdığın.